Deməli neçə gündür quraçlıq eləyib? 13 günə yaxın. 13 günə yaxın. Gəncə həbsdə saxlamaq zülm etmək. Hakimiyyətə ar olsun buna görə. İlham Əliyev rədd olmalıdır bu ölkədən. Çünki onun əlində Azərbaycan xalqının qanı var. Əgər bu günlərdə İlham Əliyev həlləci qərar verməsə, bu sadəcə və sadəcə onun ziyanına işləyir. Və biz də hər birimiz deyirik. İlham Əliyev, şərləməkdən doymadın. Azərbaycan doymadın. Şərləməkdən doymadın. Azərbaycan doymadın. Şərləməkdən doymadın. Azad bir genç koymadın. Şerlemeden doymadın. Azad bir genç koymadın. Şerlemeden doymadın. Azad bir genç koymadın. Azadlık! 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 İstefa! İstefa! Nihayet! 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 Azadlık! Əzamir Salayevdir, Paşon Mudovdur, Arvin Hümmətovdur, Arvin Əli Məhərrəmlinin azadlığa bıraxılması ilə bağlı bir yana qalacaqlarsa, bu onların müharibəçiliyinin və mübarizə prinsiplərinin sorğuya çəkilməsi deməkdir. Biz burada 12 günə, 13 günə yaxın aclıq aksiyası keçirən Niyaməddin Əhmədovun azadlığa bıraxılması ilə bağlı dinç aksiya keçirdik. Həmiki dinç aksiyada iştirak edəməyən, həmiki dinç aksiyaya bir yana qalan bütün siyasi partiyaların bir mənalı olaraq, qəti olaraq əleyhinəyik. Və bir də İlham Əliyev. İlham Əliyev, sən əgər Qarabağı deyirsən, bugün ki gündə azad eləmişəm, birincisi Dağlıq Qarabağ yoxdur. İkinci sən sülməramlı adıyla Rus imperiyasının Qarabağ torpaqlarına töktün. Və bir də, əgər sənə Qarabağa, vətənə, Qarabağ qazilərinə hörmətin varsa, nəyə görə Salih Rüstəmli hal-hazırda həbsdədir? Nəyə görə? Bu sualı verirəm cavab verginə. Və verməyəcəksin amca. Niyaməddin Əhmədov! Azadlıq! Azadlıq! İşkəncələrə son! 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 Şərləməkdən doymadın! Azad bir genç qoymadın! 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 İlham, istifa! Dayan getdi, sən də get! İlham, istifa, dədən getdi, sən də get. İlham, istifa, dədən getdi, sən də get. İlham, istifa, dədən getdi, sən də get. İlham, can verir. İlham onun qətlinə fərman verir. Əskərimiz can verir. İlham onun qətlinə fərman verir. Əskərimiz can verir. İlham onun qətlinə fərman verir. Əskərimiz can verir. İlham onun qətlinə fərman verir. Biz
maskalarınızı takın. Mesafenizi koruyun. Zehmet olmasa. Bunlarınızı terk edin. Çok haklı size. Avtobüs kapalı. Yolda size gidin bize kulak asın. Bizim de talebimiz gözüküyor. Nihamettin ağır vəziyyətdə, işkence altında ağır vəziyyətdədir. Biz de onu azadlığa çıkmağını talep edelim. Çünkü o günahsızdır. O terörist değil. Biz onu talep edelim. Sizin talebimiz oldu. Aydın da bak etsin. Sizin bize talepleri kulak asın. İstifa! Bir dakika sabır olun. Kulak asın. Deyerek pandemiye ile bağlı. Bir de onun pandemiye ile bağlı. Çok hakimdir. Terk edin buranı. Pandemiyan qaydalarına əməl olaraq beş ona bölünür. Məsələ zada verilmir. Pandemiyan məsafəsində yoxdur. Sosial məsafə saxlasa. Yox, zada yox. 2-ci maddə. Sərbəst biz hal-hazırda etiraz edəcəyik, keçirəcəyik. Yox, olmaz, bu da olmaz. Zəhmət olsa tərk edin. Biz sırada keçirəcəyik. Zəhmət olsa tərk edin. Biz burada. Baş edin sizə. Artıq dərəcə xahişəmiz. Zəhmət olsa tərk edin. Biz istifadə edin. Biz tərk edirik, bizə bir nəfər qulaq asacaq. Üçün iskilisi, qanına sıfırdır gəlirsiniz. Siz bir vəziyyətlərsiniz. Bir iskili vəziyyətlərsiniz. Zəhmət olmasa, xahişəmiz. Tərk edin. Allah'a emanet.
Ne konuşuyorsunuz?